başlayıb o son günlərin əsas müzakirə mövzusu bu Araz Əlizadənin ictimai təbirinin etiqində Azərbaycan xalqının Türk xalqı olmadığında, Türklərlə heç bir qonunluq bağlı olmadığında fikirləri idi və siz bu arada nə fikirlər? Bir də Nuri Paşa haqqında fikirləri. Əvvəl onu deyim ki, Araz Əlizadənin fikirlərinin heç bir elmi əsası yoxdur. O belə bir fikir gətirir ki, biz ona görə türk deyilik ki, güya biz qarayıq, türklər isə mavidir. Rus akademikinin internetdə də çıxışı var. Onlar müəyyən ediblər ki, türklər bütünlükcə 14-cü əsrə qədər demək olar ki, göy-göz, sarışan olublar. Amma 14-cü əsrdən sonra türklərdə bir qaralma, belə deyək də, belə demək mümkündürsə, müəyyən mənada bir qaralma prosesi gedir. Bunu biz özümüz, məsələn, şəxsən biz öz ailəmizdə, bizim öz ailəmizdə bir sarışın bir uşağın necə qaralmasını biz şahid olmuşuq. Məsələn, Qurban Məmmədov o qədər sarı idi ki, biz onu Rus deyirdi uşaq vaxtı. Sap sarı saçları var idi, düz gözləri göy deyil, sap sarı idi. Amma hardasa 6-cı, 7-ci sinifdən başlayıb, bunda saçlarında qaralma getdi və indi bilirsiniz ki, saçları qapqaradı. Yəni, bugün Azərbaycanda, məsələn, kifayət qədər Oğuz qrupundan olan türklər var ki, Azərbaycanlılar var ki, onları sarı saçdı, nə qədər biz Gədəbəydə, Ağstavda və s. bu cür insanlar var. Yəni, bu bir ikincisi, bu türklərin dar bir gətirib, o ayrı bir milli əlamətlərə salınması yanlışdır. Çünki niyə? Son vaxtlar dünyada da aparılan tədqiqatlar göstərir ki, əksinə baxsan, türk anlayışı təkcənə bir etnik qrup anlayışı mənasına deyil, türk bir irq anlayışı mənasına gəlir. Bu, ayrı irqi də yanlış olaraq belə düşünürdülər ki, bu, güya Hind-Avropa irqi ayrı irqdir. Ayrı sözü türk sözüdür, təmiz, xalis deməkdir. Halbuki son vaxtlar Amerika alimləri, eləcə də bir çox digər alimlər subut ediblər ki, ayrı irq türk irqidir və türk irqi dünyada bütün millətlərin yaranmasının əsasında duran ən aparıcı xalqlardan biridir. Çox maraqlıdır. Bu, indiki məqamda həmişə bir vəziyyət, ölkədə vəziyyət, siyasi vəziyyət gərginləşən kimi bu məsələlər ortaya çıxır. Bu baxımdan sizin qiymətləndirir. Bu təhcə, məsələn, Slavyan Universitetində Primakovun yubileyinin keçirilməsi, Təhsil Nazirliyində qərar verib Rus sektorlarının sayının artırılması, Arif Rəhimzadənin vaxtilə çıxışı var ki, biz türk deyilik. İndi də Araz Əlizadan deməsi ki, biz türk deyilik və biz bir qardaş, iki millət, bir millət, iki dövlət deyil deməsi göstərir ki, Azərbaycanda kifayət qədər Rusiyanın maraqlarını müdafiə eləyən, Azərbaycan türk dünyasından qopan, bununla da Azərbaycanda məhv eləyən istəyən qüvvələr var. Çünki niyə? Hər bir xalq öz dini və milli mövcudluğunda mövcud olur. Bir xalqı, əgər siz istəyirsinizsə ki, bu göbbəsin bir söz, deyək ki, bir xalqın əlindən tarix alarsınız, bir nəsildən sonra bu xalq olar, demək ki, kütlə, ikinci nəsulda sürü. Əşkinə baxsan, Araz Əlizadə sürü yox, o sürüdən də aşağı səviyyədəki nəslin nümayəndəsidir ki, tarixi əlindən alındığına görə özünün kim olduğunu bilmir. Elə Araz Əlizadənin özünün fizonomiyası göstərir ki, o türkdür. Baxmayaq ki, o özünü fars hesab edir, amma o türkdür faktik olaraq. Ona görə də, əksinə baxsan, bu bir siyasi məsələdir, bu hansısa bir açıq desə deyim ki, elmi bir məsələ deyil, etnografik məsələ deyil ki, biz burada duraq bunu elmi şəkildə araşdıraq. Amma Araz Əlizadə və bunun kimilər Azərbaycanda Türk-Azərbaycan münasibətlərini pozmaq, Rus-Azərbaycan münasibətlərini yaxşırmaq üçün istiqamət edir. Məsələn, Milli Məclis Primakov haqqında dəfələrlə qərar qabır ki, 20-ci yanvar cinayət törədən adamların biri odur. Biz bilirik ki, o vaxt Primakov Rusiya Təhlükəsizlik Komitəsinin sədri idi. Ölkədə və yaxın şərqdə gedən bütün bu qanlı hadisələrin PKK-nın yaradılmasından digər məsələn, əsas memarlarına biri Primakovdur, bilirsiniz. Ona görə də Primakov bir cinayətkar olur Ləcəslavyan Universitetində gəlib onun yubileyin keçirdisə və bu universitetin rektoru, rektor olan günü Slavyan Universitetinin divarlarında olan Azərbaycan dahilərinin mozaikasını neçə milyon dollar dəyəndə olan o mozaikasını söhtürüb atdırıbsa, bu onu göstərir ki, kim kimdir? Burada bir görünən kəndə bələdçi yoxdur ki, bunlar hamısı xüsusi kəşfiyyat orqanları tərəfindən Azərbaycanın siyasi istiqamətini dəyişdirmək istəyən qüvvələrin uğursuz cəhdləridir. Bu xalqı 300 ilə gələ ruslar əsarətdə saxlayıb, türkçülükdən qoparda bilmirsə, Türkiyə dövlətinə olan məhəbbəti öldürə bilməyibsə, bugün hansısa bir ovuc Araz Əlizad kimi özünü bilməz, özündən xəbər, özünü dərk eləməyən insanların tutaq ki,
Türkiyə-Azərbaycan əlaqələrinə hər hansı bir mənfi təsir edə bilməz. Baxın, Azərbaycan parlamentinin saxtalaşdırılmasının çoxlu ağır nəticələri var. O nəticələrin də biri bu cürə millətimizə düşmən olan qüvvələrin parlamentə düşməsi. Baxın, Türkiyə buna necə ürək ağrısı ilə reaksiya verir. Bugün ilk dəfə müstəqilliyimizi tanıyan Türkiyə. Qarabağ məsələsində bizim yeganə yanımızda duran, bizdən də çox Qarabağ məsələsini beynəlxalq şeydə, səviyyədə qaldıran Türkiyə. Azərbaycanın bütün transnasional layihələri Türkiyədən keçir. Azərbaycan özünün ən yeganə strateji müttəfiqidir də, yəni bilirsiniz, hətta strateji müttəfiqidir. Azərbaycan Millət Məclisində oturan bir adam əgər durub, Azərbaycanın strateji müttəfiq haqqında bu cür boşboğaz yazıb, birinci növbədə prezident bu barədə tədbir görməlidir. Milli Məclis tədbir, bu adamın mandatı alınmadı, bu adam orada qovulmalıdır və bu adama bu saxta mandatı verən insanlar cəzalandırmalıdır. Yəni, bu kiçik bir məsələ deyil. Bu bizi ən böyük müttəfiqimizdə məhrum eləməlidir. Bir gün bir Qarabağ müharibəsi gedir. Ermənistan Rusiyanın ilə müttəfiqdir. Və bizə qarşı apardığı bütün o qələbələri dırnaq içində, əksinə baxsan, o müttəfiqliyinə borcludur. Ruslar olmasa ermənilər kimdir ki? Biz də bunun qarşısında yeganə bir müttəfiqimiz var, o da Türkiyədir. Bugün Naxçıvanın qorunması məsələsində Türkiyənin qeyri-adi dəcəli, hətta Naxçıvanın anklav şəraitində, bugün Naxçıvanın da yaşayan cəmaatın həyatı dolanışıq ancaq Türkiyədən gedir. Sən necə bu qədər insanın taleyini zərbə altına qoyan bu cür sərsən bəyanat verə bilərsən? Azərbaycan türkləri ilə, əksinə baxsan bilirsiniz, Osmanın babası olan Süleyman Şah Muğandan gedib. Yəni əslən Azərbaycanlıdır və bugün o Türkiyə ərazisində də 6-7 rayon var ki, Çaldıran döyüşündən sonra Osmanlının tərkinə keçdi. Onlar hamısı vaxtilə Azərbaycan hakimiyyətində olan şeylərdir. Yəni orada 10 milyonlarla Azəri türkünün yaşadığını ən azı gəlin nəzərə alasan. O digər türklərin də hamısı etnik, özbək olsun, qırğız olsun, qaz, biz hamımız bir qanıq. Bu, indi bilirsiniz də, son vaxtlar biologiyada etnik kimliyi müəyyən edən bir şey tapıblar. Qanı oxuyub analizi verirsən, hansı millətdən olduğu müəyyən olunur. Yaxşı olar ki, bu Araz Əlizadə birinci geçsin, öz qanın analizi versin. Baxaq ki, özü hansı ermənidir, nədir, hansı millətdəndir. Yaxşı, sən türk deyilsən, kimsən bəs? Bu Araz Əlizadəyə mən sual verirəm buradan. Sən deyirsən ki, biz türk deyirik. Yaxşı, mən bəs kimik? Erməniyik, farsıq, rusuq, kimik axı? Bax, Azərbaycanda vaxtilə Heydər Əliyev konstitusiyadan türk sözünün çıxarılması da bax, nəticələrinin biri budur. 1936-cı ildə Azərbaycan Respublikasının adı belə olubdur. 1936-cı ildə Azərbaycan Sovet Sosialist Türk Respublikası. 36-cı ildən sonra Azərbaycan Respublikası, Türk Respublikası sözündən türk sözünü götürüblər. Bunu bizim Azərbaycan vətəndaşlarının çoxu bilmir. Stalin göstərişi ilə götürüblər. 36-cı ilə qədər Azərbaycan Respublikasının adı Türk Azərbaycan Respublikası olur. Bədbəx oğlu, bədbəx. Sən deyirsən ki, biz türk deyirik. Bəni, erməniyik? Son günlər hakimiyyətlə Azərbaycan müxalifə arasında bir gərginlik yaşanır və hakimiyyətin də adekvat olmaya bir münasibətlə. Bu məsələdə, Araz Əlizadənin mövqeyinə yaxın bir məsələdir. Niyə? Azərbaycanda iqtidar müxalifət münasibətinin normal səviyyədə qurulması həm Azərbaycanda demokratikləşmə imkan verəcək, həm Azərbaycanın müstəqilliyi və sonra möhkəmlənməsinə imkan verəcək, həm də tədricən Azərbaycanda normal bir cəmiyyət yaranacaq. Amma İqtidar müxalifət arasındakı düşmənçilik bir tərəfdən cəmiyyətin totalitarizmasına gətirib çıxarır, digər tərəfdən Azərbaycan müstəqilliyi və suverenliyinin zəifləməsinə gəlib çıxarır və düşmən qüvvələr baş qaldırır. Ona görə də Azərbaycanda istər müxalifətdə, istər iqtidarda müəyyən qruplar var ki, bunlar zaman-zaman iqtidar müxalifət münasibətlərinin düşmən səviyyədə qurulmasına çalışırlar. İqtidarın müxalifətə hər hansı bir təmasa satqınçılıq kimi baxırlar. İqtidarın bir müsbət işinə, müsbət deyəndə buna satqınçılıq kimi baxırlar. Eləcə də iqtidarda elə adamlar var. Heç bir əsas olmadan müxalifət liderlərinə qarşı, müxalifətçilərə qarşı, etiraz edən kəsimə qarşı çox amansız bir münasibətdədir. Qeyri-qanunu, konstitusiyasız şəkildə repressiya aparırlar, təhqir edirlər, alçaldırlar. Nəticədə əksinə baxsan, bunun arxasında Azərbaycan xalqı uduzur, Azərbaycan dövləti uduzur, udan ermənilər və ruslar olur, xalqımızın düşmənləri olur. Burada mən başım çıxmır. Əgər doğrudan da Azərbaycan müxalifəti də Azərbaycan dövləti və xalqının maraqlarına xidmət edirsə, Azərbaycan dövlətini də təmsil edən bir hakimiyyət varsa, bu qüvvələr nəyə görə milli məsələlərdə bir nöqtəyə vurmasınlar? Nəyə görə Qarabağ məsələdə bir yerdə olmasınlar? Həm burada iqtidarda olan qüvvələr mümkün qədər çalışır ki, Qarabağ məsələsini müxalifəti müdaxilə eləməsin. Həm də müxalifət düşünülmüş şəkildə iqtidarın Qarabağından bağlı rolunu göz ardı edir. Qardaşım, rəsmi hakimiyyət bunların əlindədir.
Xalqın gücü də bizim əlimizdədir. Rəsmi hakimiyyətlə, rəsmi resurslarla, qeyri-rəsmi resursları birləşdirmədən Qarabağ probleminin həllini olmaz. Buna görə də Qarabağ probleminin həllində Azərbaycan müxalifətinin, Azərbaycan iqtidarı bir yumruq kimi birləşməlidir. Bu korrupsiyanı, insan hüquq azadlıqlarını, siyasi məhbus məsələsini Qarabağ məsələsindən bir kənara qoyub. Amma bugün baxın, hamı deyir ki, yəni hamı deyir ki, müxalifətdə bəzi qüvvələr deyir ki, Qarabağ problemini həll etmək üçün birinci növbədə Azərbaycan iqtidarı istifaya getməlidir. Təbii ki, Azərbaycan iqtidarı da onda özünü müdafiəyə gələcək. Onda Qarabağ məsələsi həll olmayacaq ki. Əsasən maraqlıdır. Mən son günlər polisin, laf son hadisədə Rəhim Qaziyevin həbs olunmaları. Polisin belə adekvat olmayan bir davranışı. Onu izləyirəm ki, polisin qeyri-adekvat hərəkatı. Aşırı gücün tətbiqi, məsələn, mitinglərin dağıdılmasına baxdınız da, o kimə lazım o cür mitingdir? Bəyəm güya, sən gedib axsaqqal bir kişini belə bir veş kimi maşına atmasan olmazdı. Və yaxud da qadınları o cür biyabız istəsən, necə Azərbaycan, polis haqqında qanun var, istimai asayişin pozulması yerində qadının əlində açıq aydın silah olmadan, hətta o asayişi pozulsa belə polisin ona yaxınlaşmaq ixtiyarı yoxdur. Və Azərbaycan xalqının milli adət ənənələri var, sən xalqın qadınına nə olsun polisdən, nə olsun o asayişi pozulsa. O yalnız o zaman polis o qadına yaxınlaşa bilər ki, o qadının əlində açıq aydın bir silah görsənsin. Sən gedirsən, dinc istifa deyən bir qadını, üzr istəyirəm, elə qəsdində götürürsən ki, bədəni açılır, naməhrəm. Axı, bu biz müsəlmanıq. Sən arvadı, o qızı, o hələlisə xoşuva gələr. Və bu mitinglərdə çox vaxt polis paltarı adında qoçu dəstələrini bilirsiniz də gətirirlər. Onlar da polisin, axı bilmirlər ki, polis necə davranmalı, polis davranışlarını bilmədiyinə görə o cür bir mənzərə alınır. O da xalqda qeyri-adicə polisə qarşı nifrət edir. Baxın, internetdə bu hadisə, bu aksiya dağıdılandan sonra polisin haqqında nə qədər söyüşlər, nə qədər nifrətlər, nə qədər lənətlər. Əslində o polis eləməyib ki onu. Onun 90%-ni ora gətirilən o qoçu dəstələri edib. Yəni, açıq-açıqla mənim gördüyüm Azərbaycanda indiki halda, indiki yox, neçə illərdir gördüyüm budur ki, düşünülmüş şəkildə Azərbaycanda iqtidar və müxalifətdə bir tərəfdən iqtidar müxalifət münasibətlərinin düşmənçi səviyyəsinə gətirən, ikinci tərəfdən Türkiyə-Azərbaycan münasibətlərinə zərbə vuran, üçüncü tərəfdən Rusiyanı təzədən Azərbaycan xalqına həzm elətdirən proseslər gedir və paralel gedir bu proseslər. Buradan gəldiyim nəticə nədir? Gəldiyim nəticə budur ki, bəli, Azərbaycanda iqtidar müxalifət arasında düşmənçiliyi ona görə eləyirlər ki, Azərbaycan-Türkiyə arasında ona görə bu düşmənçilik toxumlarını səpirlər və soyuqluq münasibəti yaratmağa cəhd edirlər ki, Azərbaycanı təzədən aparıb Rusiyanın boyunduruğuna salsınlar. Və səhələn, bu oyunun mahiyyəti bundan ibarət. Yoxca burada bəzən elə hərəkətlər var, elə məsələn nif adamlar var, məsələn elə düşmənçilik hərəkətləri ki, məntiqlə izah eləmək olmuş, bax bunun arxasında nə durur? Məsələn heç bir günah olmayan bir cəfərçini aparıb səni tutmağın, müsavatçını həbsini, ADP-sini döyməyin, qabrıqasını sındırmağın və yaxud da sənə verilən səlahiyyətlərdən həddini aşıb özünə aid olmayan məsələlərlə. Məsələn, mitinglərlə bağlı prokurorluğun bilirsiniz bu 2 noyabr mitinglərindən qabaq bir bəyanatı vardı ki, ixtişaşlar olacaq və buna görə də mitingin təşkilat qardaşım, sərbət toplaşmaq haqqında qanun əsasən mitinglərin asayişinin, yəni norma keçirməsini polis orqanları təmin eləməlidir. Orada ixtişaş olacaqsa, demək, sən vəzifə yerinə, o bəyanat Daxili İşlər Nazirliyinə verilməlidir ki, əgər bu mitinglərdə ixtişaş olacaqsa, sənin rəhbərin haqqında cinayət qaldıracaq. Əksinə, bunu mitingin təşkilatçı komitəsinə qanun öhdəlik qoymuş ki, mitingdə ixtişaşların qarşısını al, asayişin qoru. Yəni, bu cürə yanlış bir mövqələr var. Bu da təbii ki, Azərbaycanda getdikcə vəziyyəti ağırlaşıb, qarşıdurmağı gücləndirir. Sədər bəy, bu günlərdə, dünən sosial şəbəkədə sizin oğlunuzun İngiltərədə şirkət qurmaq ilə bağlı məlumat paylaşılıb. Cəlal Məmmədov. Nə şirkəti qurub? Synergy Corporation Limited, belə bir şirkət. Nə? Synergy Corporation Limited adlı. Fevralın 15-də təsdiq. Hansı fevralın? Bu il fevral ayının. Bu il fevral olmuyor mu? Hə, bu barədə heç bir məlumatım yoxdur. Mənim oğlumun heç bir şirkəti zadı yoxdur. Əgər elə bir doğrudan da varsa, deyə bilər, mənim oğlum orada düzdür, Sheffield-i qutarıbdır, beynəlxalq münasibətlər qutarıb, beynəlxalq ələr qutarıb, amma faktikular orada taksi sözü seçdir. Mən çox sevinərdim ki, oğlumun hələ bir şirkət olsun, mən çox istəyirəm ki, oğlum öz ixtisası üzrə şeyləsin, amma o səhətində... Sən hansı ixtisası üzrə qutarıb? Bəli. Beynəlxalq münasibətlər də beynəlxalq hüququ. Sadəcə olaraq onun səhətində çox ciddi bir problemi var, bizim yaxınlar bilirlər. O səhətinə görə də o, belə siz deyən, nə
də öz ixtisasına uyğun işləyə bilmir. Ona görə də o taksi işi də orada elədi ki, elə özünün məsələn müəyyən xəstələrini ödəyəndən sonra ondan sonra istirahat eləmək imkanı var. Ona görə o ki, heç bir, amma tutaq ki, İngiltərə şirkəti olub bunu nəyə düşdü? Sərdlər yayılıb, ona görə. Bu barədə mənim məlumatım yoxdur. Hansı adı yazılmışsın? Cavanşir Həsənli yazılmışsın. Kim yazır? Araşdırma jurnalist var Cavanşir Həsənli. Bəlkə başqa Cəlal Məmmədov. Elə Cəlal Məmmədov o demək deyil ki, mənəm, mənim oğlumdur. Çünki mən o vaxt həbsxanada olundu, mənə məlumat daxil olmuşdu ki, bir neçə adam gedib, mənim oğlum kimi özlərini təhvil veriblər, mühacir ki, mən Sədəbəyin oğluyam. Yəni, elə orada da pasportdan belə alıblar, mənim oğlum kimi gedirlər. Yəni, belə şey olur, amma mənim oğlumun, amma İngiltərədə tutaq ki, mənim oğlumun şirkəti varsa, o belə bir, mən bundan fəxr edirəm, amma yoxdur təəssüf ki. Bu nə pisdir ki, niyə yarab ki, onu yaymaqdan məqsədi nədir? Deyil, yəni bu nə deməkdir? Sadəcə məlumat kimi paylaşır. Yox, əsası yoxdur. Heç bir əsası yoxdur. Mən bir oğlumun da, mən özüm təkid edirəm ki, biznes fəaliyyəti ilə məşğul olsunlar. O cümlədən Norveçdə də bir oğlum var, ona mən demişdim ki, bir şirkət aç, bir şey. O da bir global, nə bilmək, international belə bir şirkət açmışdı. Onlar da şirkət açmaq cəmin 3 saat vaxt sərf edir. Amma orada bir fəaliyyət qura bilmədi. Yəni, faktik olaraq, kəş ki, mənim oğlumun elə bir şirkət olardı. Çox ciddi şəkildə biznes fəaliyyətindən məşğul olardı. İnşallah. Təşəkkür mənim. Çox sağ olun. Linebet, dünya üzrə ən yaxşı idman mərci oyunları ətrafında yaradılmış yeni onlayn bookmakerdir. Yüksək koeffisientlər, vaxtı-vaxtında ödənişlər, səxavətli bonuslar və bir çox şeylər sizi Linebetdə gözləyir. Velosipet yarışlarından qaydasız döyüşlərə, futboldan xəkkiyə kimi özünə idman həqiqi bilgisi sayırsansa, bunu Linebetdə sübut et. Qeydiyyatdan keçmək üçün videonun şərh bölməsində olan linkə tıklayın və qazanmağa bugündən başlayın. İlk depozitli oyunçu 100 avroya qədər 100% bonus əldə edir.